Ermənistanın Azərbaycana qarşı əsassız iddiaları və təxribatları davam edir. Ətraf mühitin geniş miqyasda məhv edilməsinə görə Azərbaycan tərəfindən Ermənistana qarşı arbitraj prosesinə də başlanılıb. Ermənistanın təxribatları beynəlxalq arenada artıq qəbul edilmir. Uzun illərdir işğal siyasəti yeridən Ermənistan bütün çağırışlara baxmayaraq əsassız iddialarından eləcə də təxribatlarından əl çəkmir. Bununla yanaşı BMT-nin tələblərinə baxmayaraq Ermənistan aqressiyasının nəticəsinə görə məsuliyyət daşımaqdan da imtina edir. Ermənistan münaqişəyə BMT-ni də cəlb etməyə çalışır, lakin Ermənistanın həqiqətə uyğun olmayan bəyanatlarını bu dəfə BMT rədd edir. Artıq beynəlxalq səviyyədə Birləşmiş Millətlər təşkilatı kimi nüfuzlu bir təşkilat səviyyəsində artıq erməni iddia yalanlanırsa, yalan olaraq qəbul edilir və təsdiqlənirsə, artıq Ermənistanın və onun, mən belə deyərdim ki, başsız rəhbərlərinin dayanmaq, durmaq kimi bir əzimkarlıq göstərməsinin də vaxtı gəlib çatmışdı. Artıq Birləşmiş Millətlər Təşkilatı kimi düşünürəm ki, bütün dünya birliyi və bütün dünya təşkilatları da təcavüzkara, yalançıya dur deməyi bacarmalıdır. Ermənistan münaqişədən sonraki humanitar səylərə, o cümlədən insanların öz yurt yuvalarına qayıtmasına mane olur. Azərbaycan münaqişənin ilk günlərindən beynəlxalq ictimaiyyətin diqqətini belə məqamlara çəkməyə çalışıb. Azərbaycan səylərini bundan sonra da davam etdirəcək və Ermənistanın məsuliyyətə cəlb olunmasına çalışacaq.